Rəhman, Rəhim Allahın ismi ilə başlayırıq. Aləmlərin Rəbbinə sonsuz həmd olsun. Ondan danışmaq, onu düşünmək, onu xatırlamaq və onu xatırlamaq. Onun yaratdığı hər nemətdən ibrət almaq üçün bizə zikri göndərdi. Quran bir zikirdir. Quran ibrət alanlar üçündür. Zikir ibrət almaq üçündür. Əbəs deyil ki, Subhanə Teala, pak və nöqsansız yaradan Allah, yaratdıqlarında heç bir qüsur olmayan Allah, bizi qaranlıqdan aydınlığa çıxaran kitabında bizə belə öyrədir. Kainatda elə bir şey yoxdur ki, Allahı zikr etməsin, ona dua və təsbih etməsin. Amma biz onun zikrini anlamırıq. Ətrafımıza ağaclara baxaq, buludlara baxaq, bütün canlı təbiətə baxaq. Onlar Allahı zikr edirlər. Allahı zikr etmək Allahı bilməkdir. Allahı zikr etmək təbiət bizə belə öyrədir. Allahı zikr etmək ona təslim olmaqdır. Allahı zikr etmək onu sevməkdir. Allahı zikr edən yarpaqlar heç bir şikayət etmədən, gözəl şəkildə, qar dənəcikləri kimi fəzada uçurlar və yenidən torpağa qayıdıb, yetişmələrində dəstək olduqları meyvələr üçün bir yorğan olurlar. Quran zikr edənlər üçündür. Mənim ayələrim düşünənlər üçündür. Zikir, fikir və şükür. Zikir insana fikirləşməyi öyrədir. Zikir insana düşünməyi öyrədir. Və əlbəttə ki, onu düşünən şükrü biləcək. Musa Peyğəmbər bir gün Allah Subhanahu Taala'dan belə soruşur. Ya Rəbb, Adəm sənin şükrünü necə verəcək? Sən ki, onu öz əllərinlə yaratmışsan. Allah ona belə cavab verir. Sahib olduğu hər şeyin Allahdan olmasını bilməsi şükür olaraq Adəmə yetər. Sahib olduğumuz bütün nemətlərin, gözəlliklərin, sevginin, duyğularımızın, hər bir şeyin Allahdan olduğunun fərqindəmiyik? Mənim ayələrim düşünənlər üçündür. Məni zikr edin, mən də sizi zikr edim. O Allah ki, küllü aləmi var etdi. O Allah ki, mən xatırlamağa layiq şey belə deyildim, məni insan etdi. Bir ömür düşünün. Bir ömür düşünün, Allahı zikridir. Bir ömür düşünün, Allaha insanları zikr etdirir. Bir ömür düşünün. Allahı xatırlamağı insanlara təşviq edir. Bir ömür düşünün. Onun həyatı yalnız şükürdür. İndi bir ətrafınıza baxın. Başınızı qaldırın, səmaya baxın. Orada bir qüsur, çat görə bilərsinizmi? Yox. Subhanə Teala Mülk surəsində bunu öyrədir. Siz Allahın yaratdıqlarında bir qüsur görə bilməzsiniz. Başınızı bir daha qaldırın, bir daha. Nəzərləriniz kör peşman sizin özünüzə qayıdacaq. Əlbəttə, çünki qüsur Allahın yaratdığında deyil. Qüsur mənim doğru olmayan düşüncələrimdədir. Qüsur mənim həyata at gözlüyü bağlayan baxışlarımdadır. Qüsur mənim əzbərlərimdədir. Əzbərlərim düşüncələrimi öldürür. Onlar nə deyər? Keçmişdən belə gördük, adətlər budur, amma düşünmədilər. Və ən qorxulu bir kəlmə, Quran deyir ki, onların qəlbləri bomboşdur. Kimin qəlbi bomboşdur? Allahı düşünə bilməyənlər, zikr etməyi bacarmayanlar. Zikr etməyi bacarmaq, öncə zikrin nə olduğunu anlamaqdır. Zikir Allahı xatırlamaqdır. Bilmədiyin birini necə xatırlaya bilərsin? Halı xatırlamaq, bir dostunuzu xatırlayırsınız. Onun sevgi dolu olduğunu, necə qayğı keş olduğunu, sizi necə sevdiyini, gözəl sözlərini, davranışını, əxlaqını və dostunuzu xatırladığınızda sizinlə ən məhrəm olan kəlmələri, ən önəmli, həyatınızı dəyişəcək kəlmələri xatırlayırsınız.
İndi Allahı zikr etmək üçün həyatımızı dəyişən Allahın kəlmələrini xatırlayaq. Həyatımız nə zaman dəyişdi? Bir qəlbimizə baxaq. Qəlbimiz doludurmu? Deyəcək sözlərimiz varmı? Düşündürəcək sözlərimiz varmı? Və deyirlər, biz sizi rahatsız etməyə gəldik. Bəli, rahatsız etməyə gəldik. Hərəkətə keçirtməyə gəldik. Bomboş qəlbləri doldurmağa gəldik. Allahın zikri ilə. Ağacdan düşən hər yarpaq sənə ölümün olduğunu zikr etdirir. Əriyən hər qar dənəsi sənə ölümün olacağını zikr elətdirir. Sən ölümü çox zikr elədir Allahın Rəsulu. Ölümü çox zikr elə. Məhkəmə var. Və məhkəmə günündə Allahla tək qalacaqsın. Və Allah sənə bu sual verəcək. Mən kiməm? Kimdir Allah? Kimdir Allah? Kimdir Allahı öyrənək ki, zikrin nə olduğunu bilək? O Allah ki, məni yedirir. O Allah ki, məni içirir. Qəlbimizə bir şey düşdü. Qəlbimə mi düşdü? Yoxsa Allah məni yönəldir? Kainatda elə bir canlı yoxdur ki, Allahı zikr etməsin. Kainatdakı hər şeyə baxaq, özü zikr etməklə qalmır. Səni zikrə dəvət edir. Zikir dəvətdir. Zikir yaxşılığı əmr edib pisliklərdən çəkindirməkdir. Zikir elə böyük nimətdir ki, kəşki dəryalarda görünməyən bir zərrə qədər danışa bilsəydim zikirdən. Əməlinlə zikir, ömrünlə zikir. Bir ömür düşünün, Allahı zikridir, o Muhammeddir. Bir həyat düşünün, Allahı zikridir. İndi özünüzə baxın, bugün geriyə dönün. Əgər bir film lenti kimi bir gününüzə baxsaqsınız, ən çox nəyi xatırladırsınız? Demədik nəyi xatırlayırsınız? Nəyi xatırladırsınız? Zikir xatırlamaq. Zikir xatırlatmaqdırsa, siz ətrafa nəyi və ya kimi xatırladırsınız? İnsanlar sizi görəndə ədaləti xatırlayırmı? İnsanlar sizi görəndə salamı xatırlayırmı? İnsanlar məni görəndə ilk xatırladıqları nə olur? Allah buyurur, məni zikr edin, mən də sizi zikr edim. Əlbəttə istəsən belə idrak edə bilmərəm. Allahın məni zikr etməsini, bu nə böyük şərəf, bu nə böyük lütf. Nankör insan. Başqa insanları xatırlayıb, qəlbində qeybət etmək əvəzinə, qəlblərimizi bomboş etməkdən Allaha sığınaq. Çünki qəlb Allahın mülküdür. Qəlb Allahın mülküdür. Qəlblər Allahı zikr etməklə aram tapar. Çox qorxulu bir ayə. Onların ürəkləri bomboşdur. İmam Əli buyurur ki, ağıl qəlbdədir. Demək, qəlbləri bomboş olanların ağıllarında bir boşluq var. Rəbbim, səni zikr etməyi öyrət, səni idrak etməyi öyrət. Allah o qədər lətifdir, gözlər onu görməz, amma gözləri görər. O hər şeydən xəbərdardır, qəlbimizin içindəki bütün incəlikləri bilir. Davud Allahla danışmaq üçün, Allahı xatırlamaq üçün dağlara üz tutdu. Musa da dağa üz tutdu və səs ona dedi, Ey Musa, ayaqqablarını soyun və əsanı at. Əlbəttə Allaha gedən yolda əsanı atacaqsan. Əlbəttə Allaha gedən yolda qoruyucu ayaqqabın belə olsa onu çıxaracaqsan. Musa
ağaca yaxınlaşarkən ayaqqablarını soyundu. Biz də məhcidə daxil olarkən ayaqqablarımızı soyunuruq, əhsamızı atırıq. Rəbbim, sənə gəldim, səndən gəldim, sənə gəlirəm. Rəhman, Rəhim Allahın ismi ilə başladıq. Bir səfərə başladıq. İlah aləmindən mələkut aləminə gəldik. Mələklər aləmindən bir işıq olaraq, bir nur zərrəsi olaraq anamızın rəhminə səfər etdik. Anamızın rəhmində bir sudan, ətdən, qandan bir insan olduq və yenidən ana torpaq bizi gözləyir. Torpağın altındakı toxumlar belə Allahın izni olmadan çıtlamaz. Ey insan, yaxşılığa dəvət et. Zikir yaxşılıqdır. Əgər zikir Allahı xatırlamaqdırsa və sən insanları zikrə dəvət edirsənsə, bu ən böyük yaxşılıqdır. Allah yaxşılıq edənlərə müjdə verir. Mən zikirdən heç danışmadım ki, Allahı tanımaq istədim. Allahı tanımaq istədim ki, nəyi, necə zikir edəcəyimi, xatırlayacağımı öyrənim. Allahı düşünmək lazımdır. Demək ki, düşünmək lazımdır. Düşündükcə həqiqət qəlbimizə inəcək və qəlblərimiz bomboş olmaqdan həqiqət işığı ilə dolacaq. O zaman qeybətə yer qalmayacaq. O zaman kinə yer qalmayacaq, paxıllığa, qısqancılığa yer qalmayacaq. İblisin də bir qəlbi varmış. Qəlbi bomboş imiş. Adəmin qəlbində isə Allah varmış. Adəm bir səhv etdi. Nə yaxşı ki, səhv etdi. Nə yaxşı ki, iblisi aldandı. Adəm həyat ağacının meyvəsindən yedi və tövbə etdi. Tövbəsi ona şükür öyrətdi. Zikrin sonu şükürdür. Və dua edək, Rəbbim, səni sənə yaraşan şəkildə zikri öyrət. Rəbbim, razı qalacağın kimi səni düşünməyə öyrət. Qəzəbinə gələcək düşüncədən səni zikr etməyən və səni zikr etdirməyən əməldən bizi hifz elə. Muhaymin Allahım, bizi qoruyan, sevən Allahım, bizə zikri öyrət. Sənin rəsulun bizə bir nəsihət verdi. Diliniz daim Allahı zikr etsin. Bir anlıq düşünün. Bir anlıq diliniz qurudu. Bircə anlıq ağzınızda bir zərrə su olmadı. Əlbəttə, suyun nə olduğunu susayandan soruşun. Zikrin nə olduğunu. Qəlbi zikirlə mutmain, tətmin olan, rahatlıq tapandan soruşun. Və Rəsul buyurub ki, diliniz daim Allahı zikr etsin. Demək ki, dilimin suya ehtiyacı olduğu qədər qəlbimin də zikrə ehtiyacı var. Allahsız bir nəfəs almaqdan, Allahsız bir nəfəs verməkdən Allaha sığınırıq. O Allah ki, bizi görür. O Allah ki, bizi eşidir. O Allah ki, bizi daim qorumaq üçün əziz mələklər göndərib. Mələklər daim Allaha zikr edər. İmanımızın ən önəmli şərti mələklərə inanmaqdır. Mələklərinizə bir sual verin. Ey mələklərim, ey ilham mələklərim, ey səkinə mələklərim, gəlin. Gəlin məni elə əhatə edin ki, bir anlıq da olsa Allahın zikrindən dilim, qəlbim, qulaqlarım, gözlərim ətiri, ən gözəl ətirə həssas olan, cənnət ətrinə ehtiyacı olan ciyərlərim və burnum belə zikirsiz qalmasın. Nədən dedim? Çünki Allahın Rəsulu bunu öyrətdi. Mənə üç şey sevdirildi. Ətir, namaz, qadın. Sadəcə ətri də zikr edək. Ətrafımıza baxaq və ağaclar
Allahı zikr etdiyi kimi, biz də Allahı zikr edək, bərabər torpağın altında, bir-birimizi qucaqlayaraq, bir-birimizi sevərək, bir-birimizə dəstək və dayaq olaraq Fatihəni zikr etmək diləyilə. Rəhman, Rəhim Allahdan gəldik və Rəhim Allaha gedirik. Təbiət Allahı zikr edir. Bu o deməkdir ki, ətrafdakı canlı təbiət davamlı olaraq bizi Allaha dəvət edir. Allahı tanımağa, bilməyə. Allahı tanımaq üçün təbiətə baxın. Allahı tanımaq üçün başınızı qaldırın, səmaya baxın. Allahı tanıyaq. Allahı tanımadan onu zikr edə bilməyəcək. Allahdan qorxmaq yox. Onun dəyərini bilmək lazımdır. Allahı zikr edə bilmək üçün Allahı ən gözəl şəkildə anlamaq lazım. Allah bizi birliyə çağırır. Allah bizi sevgiyə çağırır. Həqiqətən, zikrin sonu şükürdür. Ən gözəl zikr edə bilib şükrün həqiqətinə varmaq diləyilə. Allahın salamı, rəhməti, bərəkəti üzərinizə olsun.